Belə bir sualla başlayaq. Sizcə Instagramda etdiyiniz paylaşımların keyfiyyətli olması mı, yoxsa davamlı olması mı vacibdir? Əgər cavabınız keyfiyyətsə, sizə belə bir hesab göstərmək istəyirəm. Hər gün eyni şəkillərin paylaşıldığı hesab. Burada təbii ki, keyfiyyətdən bəhs eləmək olmaz. Üstəlik, belə hesablardan onlar da var və necə olur ki, sadəcə davamlı şəkildə paylaşım eləməklə bu qədər izləyici yığa bilirlər. Görəsən, biz də hər gün paylaşım etsək, bu nəticəyə çata bilərik? Belə bir qərara gəldim ki, öz Instagram səhifəmdə hər gün bir paylaşım etməklə bir aylıq dəyişikliyi görüm. Başqa videolardan və yazılardan oxuduğum qədəri ilə yaxşı bir artış əldə etmək üçün gündə ən azı bir post və 4 hekayə paylaşmaq lazımdır. Əlavə olaraq, Instagram alqoritminin videoları çox sevdiyini bilirdim. Lazım olan hər şey öyrəndiyimizə görə başlaya bilərik. Yeni bir qolluq astım və bazardan qədər paylaşım hazırlamağa başladım. Əvvəlcə planım bir manipulasiya, bir öyrədici video və bir öyrədici post paylaşmaq idi. Belə olan halda həm səhifənin nizamlı görünməsini təmin edəcək, həm də hər gün bir paylaşım etmiş olacaqdım. Daha sonra daha yaxşı görmək üçün səhifəmin göstəricilərini çıxardım. Artıq hər şey hazırdır. Elə isə başlayaq. İş paylaşım manipulasiya idi. Təbii ki, çoxdan da paylaşım etmədiyim üçün bəyənmələr və s. göstəricilər xeyli azalmışdı. İkinci günün paylaşımı Reels videosu olacaqdı və qəribə bir şəkildə bu videonun çox izləndiyini gördüm. Deməli, bir şey tapmışdıq. Instagram Reels videolarını çox sevir. Artıq planlar dəyişmişdi. Bundan sonra daha çox Reels paylaşmağa başladım. Və daha çox, və daha çox Reels. Nəticəni görəcəyimiz gün gəldi. Təbii ki, izləyicilərimin bir anda 100 minlərlə artacağını gözləyirsiniz, amma burada yalan danışa bilmərəm. Bəzi izləyicilərin follow-dan çıxması ilə birlikdə sadəcə 16 izləyici artmışdı. Amma onlar da demək olar ki, bütün paylaşımlarımı bəyənir və hekayələri izləyirlər. İndi gələn başqa göstəricilərə nəzər salaq. Bir ay ərzində bu qədər hesaba çatmağı bacarmışıq. Təbii ki, bununla birlikdə profi ziyarəti, hekayə görüntüləmələr və başqa bütün göstəricilər də artmışdı. Amma mənim hesabım kimi aylardır paylaşım edilməyən bir hesab üçün bu sadəcə qızımı hərəkətlərdir. Demək olar ki, səhifəni yenidən canlandırmağı bacarmışıq. Əminliklə demək olar ki, Instagram hesabınızı pulsuz şəkildə böyütməyin ən başlıca yolu hal-hazırda Reels videolar paylaşmaqdır. Üstəlik, mən ancaq bir yöndən gedirdim, yəni təhsil öyrədici videolar çəkirdim. Ancaq Reels-dəki trendlərə uyaraq, məşhur səslərlə videolar çəkərək və yalnız da çox izləmiş videoları təqlid edərək çox sayda izləyicilər qazana bilərsiniz. Onu da deyim ki, mənim Instagram hesabım Facebooka bağlıydı və məntiq olaraq orada da hər gün paylaşım eləmiş oldum və nəticədə Facebook izləyicilərim də artdı. Belə, ümid edirəm faydalı bir video oldu və hesabımızı böyütmək üçün lazım olan bəzi məlumatları əldə eləmiş olduq. Sağ olun, hər birinizə xoş paylaşımlar.